Azərbaycan Respublikası səfərblik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin hərbi qulluqçularının aylıq və söma maaşlarının məbləğləri yeni redaksiyada təsdiqlənib. Pravda.az-ın xəbərinə görə Nazirlər Kabineti bu barədə müvafiq qərar verib. Maliyyə Nazirliyinə tapşırılıb ki, qərarın icrası ilə əlaqədar tələb olunan əlavə vəsaitin maliyyələştirilməsini Azərbaycan Respublikasının 2024-cü il dövlət büdcəsindən müvafiq məqsədlər üçün nəzərdə tutulmuş vəsaitlər hesabına həyata keçirsin. Bu qərar 2024-cü il yanvarın 1-dən tətbiq edilir.